Hər birinizi xoş gördük dəyərli izləyicilər. Bugün sizlərlə 9 Mart 2025 tarixində buraxılış imtahanına düşmüş, 11-lərin buraxılışına düşmüş bir sual nümunəsinə baxacaq. Bizə deyir ki, buradan loqaritma 2 əsasdan 14-ün kvadratı minus 10-un kvadratı bölünsün 24 ifadəsinin qiymətini tapın. Baxın, bura bilirik ki, bizə a kvadrat minus b kvadrat verir. O zaman buranı biz yaza bilərik. Loqaritma 2 əsasdan a minus b, a plus b, yəni 14 minus 10 vurulsun 14 plus 10. Bura bizə 4 verəcək, bura bizə 24 verəcək. Bölünsün 24-də. Bu 24 ilə bu 24 gedər, yerdə qalar loqaritma 2 əsasdan 4. Bu 4-ü də biz yazsaq 2 üzəri 2 kimi bilirik ki, loqaritmanın xassəsinə əsasən bu 2 qarşıya çıxacaq, buraya yazılacaq. Loqaritma 2 əsasdan 2 də, yəni a əsasdan a da bizə 1 verər. Bura verər 1, bərabərdir 2 vurulsun 1, bu da bərabərdir 2-yə. Cavabımız 2. Bütün sualların izahını görmək üçün bizim YouTube kanalımıza, Ali Farajov YouTube kanalımıza abunə ola bilərsiniz. İzləmədə qalın, bütün sualların cavabları gələcək.